Mən bir lentin görürəm ağanın cavanlığında, müharibə cəbhəsində deyir, orada cəbhədə olanlar, o zamanki rəhbər deyildi, hətta prezident də deyildi, prezidentlikdən də qabaq. Deyir ki, mən sizə baxıram, qibtə edirəm, narahat oluram, utanıram və bəzən and içir, vəllah deyir, vəllah. Bəzən deyir, özümə fikirləşirəm ki, olmaya buradan gedən mən avtomobil qəzası nəticəsində dünyadan gedim. Amma mənim taylarım burada qanuna qəltan ola, vətən və İslam uğrunda şəhid ola. Bu ağanın arzusuydu və bunun bütün sevdikləri, bütün tərbiyə etdikləri, bütün yerində çox və baş Sərdar Süleymanı kimi, General Süleymanı kimi, daha ondan yuxarı Sərdar yaxşı deyil bəlkə bizim müqayisə etməmiz. Yəni, dünyanın qəlbində idi bu şəxs. Və digər sərdarlar və generallar ki, keçən dəfə 12 günlük müharibədə əldən verdi və ən yaxını olan prezidenti şəhid olaraq əldən verdi və tərbiyə etdiyi siyasi və hərbi və dini meydanlarda tərbiyə etdiyi şəhid Seyid Həsən Nəsrullahı əldən verdi. Ağanın qəlbi bunlarıyla idi. Ona görə ağaya bundan aşağı ölüm yaraşmırdı bu səhnələrdə. Və ona görə də mən ağamıza təbrik deyirəm ağamızın özünə bunu. Ağacan, rəhbərim, mübarək olsun sənə. Bundan aşağı sənə yaraşmırdı. Sənin haqqın idi bu şəhadət zirvəsinə ucalmaq.